Basar keçər Ağdərə avtomobil yolunun vizual, eləcə də atıcı silahların və artilleriya vasitələrinin ateş nəzarətinə götürülməsi, Ermənistandan əlavə hərbi yüklərin işğal altında olan Kəlbəcər və Ağdərə istiqamətindəki marşrutla daşınmasının qarşısını almağa imkan verir. Oxu24.com xəbər verir ki, bu sözləri hərbi ekspert Üzeyir Cəfərov cəbhənin Coranboy istiqamətində qoşunlarımızın keçirdiyi hərbi əməliyyatı nəticəsində Murovdağ silsiləsindəki Murov zirvəsi və işğal olunmuş ərazilərini Ermənistanla birləşdirən hərbi əhəmiyyətli basar keçər Ağdərə avtomobil yolunun nəzarətə götürülməsini şərh edərkən deyib. O bildirib ki, işğaldan azad olunan Murovdağ zirvəsinin strateji əhəmiyyəti çox böyükdür. Ermənistan ərazisindən Dağlıq Qarabağa iki əsas yol var. Bunlardan birincisi Laçın dəhlizidir. Düşmən Şuşa və Xankəndi ərazisinə silahları və hərbi yardımları bu yolla daşıyır. Amma ən əsas və ən qısa yol M11 magistralıdır. M11 yolu İravandan başlayaraq Basarkeçər ərazisinə qədər davam edir. Oradan da Kəlbəcərə bağlanır. Kəlbəcər rayonunun Ermənistan və Dağlıq Qarabağ ilə tək bağlantısı bu yoldan ibarətdir. Ordumuz bu yola nəzarəti ələ keçirməklə həm Kəlbəcəri blokadaya salmış, həm Xankəndiyə gedən yardımların önünü kəsmiş, həm də Ağdərə rayonuna gedən hərbi yardımların qarşısını qismən almış olur. M11 yolunun və Murovdağ zirvəsinin işğaldan azad edilməsi faktiki olaraq ordumuzun Kəlbəcəri tamamilə Ağdərənin isə qismən blokadaya alması deməkdir.